qiymətlər dəyişir, yəni hazırlıq qiymətləri fənlərə görə ayrı-ayrı dəyişir, amma həqiqətən biraz yüksəkdir. Nə qədər məsələn, hansı fən neçədir? Fən üzrə dəyişir, amma 50 filan, 60, amma getdikcə də artır, 100, 150, getdikcə artır. Fərdi dərslərə aiddir, yoxsa qrup dərslərinə? Qrup dərslərinə, fərdi dərslər hələ o başlayıcı 150 filan daha yüksək. 50 var, 60 var, 80 var, 100 var, hamısı bu aradadır. Yəni bu bir fənin qiymətinə aiddir, düzdür? Bəli, bəli. Bu nə metoddur başlayıb? Bu valideynlər üçün çox çətindir. Əvvəla qrupla idisə də elə sinifdə keçsin də. Qrupla doldurur oraya 10-15 uşağı dərs keçirsə bu nə oldu? O individual hazırlama ayrı şeydir. Onu bir-bir oturur qabaq-qabağa müəllim deyir, bu yazır, bu eləyir. Əvvəldən uzağı 40 manat, 50 manat, indi 100 manatdan, 120 manatdan danışırlar. Bu hasıl valideyn verə bilər. Deyilənlərin nə qədər doğru olub olmadığını biz də öyrənməyə çalışdıq. Müəllimlər deyir ki, fərdi dərs təşkil etmək üçün artıq yer də yoxdur. Xanım, mən repetitor hazırlığından bağlı sizə zəng eləyirəm. Buyurun. Qiymətlərlə bağlı öyrənmək istəyirdim. Neçənci sinifdir? 10. 10-cu sinif. Buraxılış imtahanına hazırlaşır yəqin ki, buraxılış və yaxud da blok. Baza bilikləri necədir? Orta. Ortadır. Deməli, həftədə 3 dəfə 60 manatdır. Əgər istəsək, diaqnostik qiymətləndirmə aparıb qrupa yerləşdirə bilərəm ki, hansı qrupla qoşula bilər dərslərim. Qiymətlərlə bağlı öyrənmək istəyirdim. Neçənci sinifdir, xanım? 9-cu sinif. Onlar üçün 70 manatdır, yəni aşağı sinifdir, 9-cu sinif. Yuxarı siniflər o heç, onların qiymətləri başqadır. Yuxarı siniflər neçə olur bəs? Elə dediyim kimi də 80 manatda var, 100 manatlıq qrupda var. 80 manatlıqla məsələn elə qıraqlı yerlərdən, kənar yerlərdən gələn uşaqlar var. Onlar məsələn 80 manata hazırlaşdırır. 80 manata olan dərs qrup şəklində keçilir, yoxsa fərdi? Qrup. Fərdi də bəs necə olur? Fərdiyə vaxt yox deyə götürmürəm ümumiyyətlə. Ekspertlər hesab edirlər ki, ötən illərlə müqayisədə qiymətlərin artması normal haldır. Diqqət eləsək görürük ki, son 2 ildə Dövlət İmtahan Mərkəzi tərəfindən edilən müəyyən dəyişikliklər müəyyən fənlərin də hazırlaşdırdıqları istiqamətdə qiymət artımına təsir eləyir. Bu il əsasən informatika fənni üçün bu keçərli oldu və informatika fənninə tələbat çox olduğu üçün bu istiqamətdə müəllimlərin də az tapıldığına görə qiymətlər demək olar ki, 2 qat hətta 3 qat bahalaşıbdır. Qeyd edək ki, keçiriləcək dərslərin fərqli qiymətə təklif olunması əsasən fənnə və sinifə görə dəyişir.